Salam, əziz azərbaycanlılar, Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram sizinlə. Mən siyasi blogger Orxan Ağayevdir. Ekranlara yaxın əyləşir və paylaşın bu videonu. Çünki bu videoda plus 18-dir, yəni az yaşlar izləməsin. Xahiş edirəm, ətraflı dinləyin və öz fikirlərinizi bildirin. Bilirsiniz ki, bu şərəfsiz Adil Əliyevin qardaşı var, Məhərrəm Əliyev. Məhərrəm Əliyev, deməli, Qoraddinin rəisi olanda Mələkə Əsədovanı saxlayırdı. Ona 5 mərtəbədə və Patamdartda villa alıb. Və Mercedes markalı ciplər almışdı. 2 dənə, biri ağ rəng, biri qara rəng. Bunlar hamısı xalqın pulları idi. Çünki Məhərrəm Əliyev Qoraddinin rəisi idi və insanları incidərək, işkəncə verərək, narkotik ataraq onları deməli, küllü miqdarda onlardan pul tələb edirdi və beləncində də yığdı pulunu və Adil Əliyevi çəkdi qabağa. Adil Əliyev kimdir? Adil Əliyev Mehriban Əliyevanın avtofası. Bəli, çünki bu avtofa Adil Əliyev, deməli, Milli Məclisdə Siyavuş Novruzov var, bilirsiniz, ikinci qoyun var, Adil kimi qoyun. Bu Siyavuş Novruzovun arvadı ilə cikkilləşib Milli Məclisin tuvalətində. Bəli, bunu şəxsən indi adını istəmirəm deyim və o deputatların yaxın bir adamı bizə bu informasiyanı ötürüb ki, bəs Siyavuşun quşuna quş qondurub tuvalətdə Milli Məclisdə həmən bu şərəfsiz Adil Əliyev. Adil Əliyev, sən deyirsən ki, sən xalqı sevirsən və xalqın bir qəpiyinə də əldə etməmsən, sən qeyrətli insansan, bəs necə olur ki, kiminsə arvadına gözün düşür? Bir qeyriyyət, sən bilmirsən ki, blogerlər axtaracaq, tapacaq, sənin kim olduğu ortaya çıxardacaq, şərəfsiz. Bəli, Siyavuş Novruzov da bunu bilir, amma papağını salıb yerə. Çünki heç deyə bilməz, Adil Əliyev vitsa spikerdir. Onun qabağında atayını da bilməz. Bəli, çünki indi bugünləri ambusman Siyavuşun arvadıdır. Və özünüz düşünmürsünüzmü ki, necə oldu ki, Siyavuşun həyat yoldaşı gəldi, oldu ambusman və Adil Əliyev də vitsa spikeri mavini? Qəribədir, elə deyilmi? Çünki daşlar üst-üstə düşür. Adil Əliyev cikkildəşir, onu da çəkir qabağa. Bəli, Adil Əliyev, ağıllı ol, blogerləri şantaj eləməklə öz evini özün yıxırsan. Sənin bütün zibillərini açıb xalqa təqdim eləyəcəyik. Paylaşın dostlar.